Salam vaxtınız xeyir olsun. Realda intervyu vaxtıda sizinləmənəm. Kamil Eldar oğlu. Bir neçə gün bundan öncə Birləşmiş Ərəb Əmirliklərində ADEX 2021 sərgisi baş tutdu. Təbii ki, dünyanın müxtəlif ölkələrindən həmin sərgidə e, bəzi ölkələr öz arsenalında olan silahları eyni zamanda digər məhsulları nümayiş etdirdilər. Təbii ki, Azərbaycan da bu sərgidə iştirak elirdi və Real Televiziyası olaraq biz də Əbu Dabiyə ezam olunmuşduq. Orda gördüklərimizi həmkarım İlqar Mikayil oğlu ə bizələr realın efrindən nümayiş etdirirdi. İndi isə təfərrüatları müzakirələcək elə qonağım da İlqar Məhəlik oğlu. İlqar, hər vaxtın xeyri olsun. Hər vaxtın xeyri. Həmkar olaraq ilk növbədə səni təbrik eləyirəm. Məs pandemiyadan sonra belə bir hə. möhtəşəm tədbirdə iştirak həqiqətən də qürurvericidir və ən əsasda qalıb ölkənin nümayəndəsi kimi, qalıb ölkənin hərbi reportyoru kimi. Bunun üçün səni bir daha təbrik edirəm və mənim üçün maraqlıdır. Abu Dabi-də qalib Azərbaycan necə görsənirdi? Tamam başqa bir formada, tamam başqa bir rəkursdan baxırdılar bizə. Şurasındadır ki, hətta bizim stendimizi orada çox belə ağıllı formada yerləşdirmişlər. Çox böyük stendi idi, onu demək lazımdır. Yox, sərgi çox böyük idi və bizim Aha. də stendimiz elə ağıllı bir nöqtədə yerləşdirilmişdi ki, giriş qapısından şəhərə daxil olan kimi dərhal bizim stend idi. Göz qarşısında idi və ona görə də bir qayda olaraq Təsəvvür edin 59 ölkə və 59 ölkənin nümayəndələrindən hər biri o qapıdan içəri keçəndə istədi, istəmədi fərqləməz. 1-ci onun gördüyü bizim stend olurdu və bizim stenddə də dərhal yaxınlaşan kimi polimodlar dayanıb, dərhal qumbarlar atanlar, başını qaldırırsan iti qovanı görürsən. Əsas edirsən. məsələ iti qovandır. Hə, orda orda dərhal içəri gəlib başını qaldırırsan iti qovandır. Və dərhal. Və ona görə də orda məs bizim stendə yenə də istər qonaqlar, istər xarici müdafiə xəstələrinin özlərini orada təqdim edən digər şirkət nümayəndələrinin hər birinin bizə istədi istəvədi marağı var idi. Dərhal yaxınlaşırdılar, soruşurdular, hətta vəziyyət elə bir həddə çatmışdı ki, qonaqlar, ziyarətçilər o qədər çox idi ki, hətta mənə də arada bir yaxınlaşırdılar. Elə biri deyə ki, mən də ora müdafiə nazirliyinə bəxtarçı. O dedi: "Cəb başdı, bəs mən jurnalistəm. Mən həssə bu silahlar barədə heç də danışa bilmərəm." Və dərhal yönləndirirdi bizim mütəxəssislərin üstünə və onlar Bizim silahlar barəsində bizim silahların məhz birbaşa döyüşlərdən çıxıb və özünü uğurla göstərib stenddə olması ilə bağlı tam məlumatları verə bilərdilər. Hər halda təsvirlərdən də görəndə bəlli məsələdir başa düşmək olar ki, burada itçi qovandan tutmuş 14.5 mm-li snayper tüfənglərimiz, avtomatik silahlarımız, İlk ord Azərbaycan neçə adda silahla təmsil olunur? 106 olandı. adda məhsulumuz. Böyükdür. Hə, çox böyük rəqəmdir. Hətta Azərbaycandan böyük olan ölkələr var idi orada sənayesinə görə, Aha. hərbi sənaye gücünə görə, amma hətta onlar belə müəyyən ıı, şirkətləri sadəcə olaraq göndərmişdilər. Ki konkret olaraq hə apar 2 3 5 7 maksimum məhsul orada göstər. Bu bəlkə də onların strategiyası idi. Amma biz Çox geniş sahədə əhatə eləmişdik və ona görə də bizim standda maraq var. Təbii idi. ki, 106 adda məhsulun belə bir mötəbər tədbirdə hmm. nümayişi, onun göstərilməsi qürurvericidir. Amma maraqlı məqamlar da var. Xüsusilə də biz müharibədən çıxmış qalıb bir ölkəyik. Həmin belə bir mötəbər tədbirdə nümayiş olunuruq, təmsil olunuruq. Yəqin ki, mütləq belə tədbirlərə hərb sayəsinin ekspertləri, hansı ki, onlar dünyanın ki, aslında tanınan hərbi ekspertlər var ki, onlar mütləq şəkildə gəlirlər, baxırlar. Maraq Azərbaycan stendlərinə maraq hansı səviyyədə idi? Deyin bu dəqiqə. Rusların bir mütəxəssisi var, Vladimir Anakoy. O, atıcı silahlar üzrə qəşəng mütəxəssisdir və o dərhal telefonu ilə bir yerdə gəldi, rus dilində təbii ki, danışırdı. Bizim istehsal etdiyimiz Kalaşnikov avtomatlarına baxırdı və bəlli məsələdir, o dərhal başa düşürsən ki bu adam mütəxəssisdir. Gəlirdi müəyyən detallara, müəyyən əlamətlərə baxırdı. Hansıları ki, bəlkə də ruslar özləri öz avtomatlarında həll eləməcək, müəyyən çətirliyi çəkiblər və yoxsa başqa cürə həll eləyiblər o modernizasiya zamanı. Və gəlirdi çəkirdi, bəs onlar çəkim, hə, onlar problem yoxdur. Və Bə, bəs siz bu problemi belə həll eləmirsiniz. Modernizasiyanı belə aparmırsınız. Və yoxdur Max Papenker var. O da çox güclü dünya çapında olan bir mütəxəssisdir. Həmin şəxsin komandasından belə insanlar, mütəxəssislər gəlirdilər. Bizim yenə də atıcı silahlarımıza, pulymotlarımıza, avtomatlarımıza, snayper tüfancılarımıza baxırdılar və dərhalda müəyyən elementlərə fikir verdilər ki, standart tutalım əgər bu PK pulymotudusa, burada hansı məqamın modernizasiyası nəcər baş verib. Aha. Necə rahat daha rahat istifadə var. Hətta elementar baba qumbar atanlara belə yaxınlaşa bilərlər. Həqiqətən də ki, hə. 14, ES-də 14.5-ə çox maraqla baxırdı. Ki görəsən bu silahla döyüş vaxtı və soçular döyüşüb yox idi, bəli döyüşüb. Nəcür döyüşüb? Hansı məqamda, hansı məsafədə, hansı patrolla hava şəraiti çox belə məqamlar da maraqlanırdı və onları da hər hansı döyüşdən keçdinə görə biz rahat danışa bilərdik onlarla. Təbii ki, e, artıq qalib bir ölkənin стенində bu cür silahların olması istər istəməz ora sərgiyə gələnlərin də xüsusi diqqətini cəlb etməli idi. Çünki e, zaten 106 adda məhsulumuzun böyük biris məndə deyərəm bəlkə də hər biri artıq müharibədə istifadə olunmuşdur. Sınaqlardan 100%, 100, 100 çıxmışdı. Hə, faktiki hamısı keçir və hətta bir məqam oldu orada çox maraqlı idi. Staddə dayanmışdım. Sadəcə oraquzum deyildi. Silah cənnətə düşmüşdüm. Baxıb-baxırdım öz silahıma. Ondan baxırdı. bağlı xüsusi sualın olacaqsan, hə? Çox detallara da girməyək. Yaxşı. <laughs> <laughs> və birdən bir Belarus yaxınlaşdı. Ha, ha. Salam, Əli İslam, təbii ki rus dilində danışırıq. Bəs bu sizin avtomatda 7-6. Baba məs bu avtomatda. Ha. Maqazini göstər. Dünyada ilk dəfə də, də səfələmirəmisə böyük böyük tutumlu avtomat mağazini. Ruslar da eləyiblər düzdür və bizdə də var və Belaruslar da eləmək istirdi. Velə bildi ki, mən mütəxəssisəm. Yaxınlaşdı ki, bəs ə, siz burada bu mağazində bu problemləri necə həll edirsiniz? Və mən avtomatik belə çöndüm, baxdım. Mütəxəssisimizi çağıra-çağıra artıq özüm də dedim ki, Artıq bizim bu mağazinlər döyüşlərdə sınaqdan çıxıb ona görə biz sizin dediyiniz problemlərlə artıq rastlaşırıq. Dünyada ilk de səhvləmərəmisə 50 güllə 50, 50, 50 həllə patrondan istifadə etməsi kalibrində 50 patron tutan mağaz Təbii ki, bu da dünyada bir ilkdir. Hə, üçdür, həqiqətən də və ona görə də məsə o mağazina 762 ilə işləyən bir çox ölkələr çox böyük maraq göstərdilər o mağazindəki balans və sair və ələ xır onlara çox maraqlı idi o, o mağazində. E, İlqar e, silah cənnətinə düşdüm dedin az öncə. E, diqqətimi cəlb elədi. E, Bir neçə bundan öncə Bakıda da Adex-in bir sərğisi keçildi və e, mən də həmin sərgidə iştirak elədim. Orda da cənnəti. E, Təbi, e, sərgicilər zaten bir cənnəti e, xatırladır. Hərbi siyasa marağı olan hə. insanlar da. Orda xüsusilə diqqətimi e, Türkiyənin yeni silahları vardı. Onlar mənim çox diqqətimi Hı -hı. cəlb etmişdi. Mənim üçün maraqlıdır. Abudabidə olduğum müddətdə təbii Azərbaycan standı bəlli hə. məsələdir. Məhsullarımız bəlli məsələ idi, Hı. nümayiş etdirirdik. Yəqin ki, orada gəzdin, digər sərgilərlə də bir tanış oldun. Çünki nəzərə alsaq, sən özün də Azərbaycanda kifayət qədər hər bir sahəsində e, marağı və e, bu cəhdə xüsusi biləy olan bir insansan. E, mənim üçün maraqlıdır. Abudabidə Hansı sərgisənin e, hansı diqqət hansı stend daha çox doğrusu diqqətini cəlb elədi? Maraq göstərdisən də. Türklərin inkişafı göz qarşısındadır. Mən e, bizim stendə baxandan sonra dərhal birinci məcəllə maraqlı gəldiyini görürsən. Türklər hansı məhsulları gətirirlər və Türklərin gətirdiyi zirehli təkərli və zirehli tirtullu texnikalar dərhal belə baxan kimi başa düşürsən ki, Türkiyə istehsalı yerində sayılır. İnkişaf Türklər Nə isə düzəltdim və onu modernizasiya eləyim yox. Bunu düzəltmişəmsə, yeni bir şeylə mütləq düzəltməliyəm. Aha. Yəni inşaf mərhələsi çox böyük sürətlə gedir və bu mənim çox xoşuma gəldi və orada gördüyüm müxtəlif tip e, zirehli texnikalarda baxanda hətta orada e, dərhal başa düşürsən ki, mən sadəcə olaraq zirehli qutunu götürdüm, təkərləri qoydum, silahı qoydum da iş bitməyib. İşlər e, hətta maşının özünün erqonomikası, dözümlülüyü İstənilən şəraitlərdə, hətta məndə belə təəssürat yarandı ki, onlar Qara Qabağ müharibəsinin artıq təcrübəsini nəticələrdə əldə ediliblər. Mən bu maşınlara var. baxanda həqiqətən düzdür, çox dəyildiklərində varmıram, detallara girmirəm, amma məhz o maşınlara baxanda ki, mən onu hiss eliyirdim. Və hiss olunur ki, həqiqətən də artıq yaxın bir neçə ildən sonra ümumiyyətlə dünya silah, zirəli silah bazarında Türkiyə Zireh dəbini aparan ölkələrdən biri olacaq bu dəqiq. İlqar, e, az öncə bir sual verdim. Əbu Dabi-dən Azərbaycan necə görünürdü ADEX 2021-də və buna geniş e, məzmunla cavab verdin. Növbəti sualım yenə də mənim üçün Hı -hı. çox maraqlı, yəqin izləyicilərim üçün də bu çox maraqlı olacaq. Yaxşı, bəs e, Əbu Dabi-də ADEX 2021-də Azərbaycanın kölgəsində Ermənistan necə görsənirdi? Bu sualına cavab istəyirəm səndən. <laughs> Onların vəziyyəti çox ağır idi. Yazıxdılar həqiqətən yazığıdılar. Böyük bir stend götürəsən mərkəzdə. Aha. Və həmin ostendə heç nə gətirib qoymayasan, mən mən onun üstündə çox halə-əlləşirəm, fikirləşirəm, biz görəsən bunlar nə eləmək istəyir? Elə kadrlara da baxaq. Hə, bu heç nə yoxdur. Böyük stenddir, heç nə yoxdur. Hightech Industry, yüksək texnologiyalar industriyası nazirliyi. Aha. Yəni bu o demək idi ki, onlar orada müxtəlif elektron sistemlər, platalar, kvadrokopterlər, dronlar, ya yəni yüksək texnologiyalı adı ad artıq üstündədir. Amma heç nə yoxdur. Yaxın sərgiyə və onların sistemindən yaxınlaşanlar ancaq Çaykovə təklif eləyiblər. Oğra kaskada kadrlardan elə görürsən. Hə Erməni kafesidir o. Sözün əsl mənasında Erməni kafesidir. Diyanıblar. Və salam kimsə gəlir ki, mənə bir dənə kofe, bir dənə çay. Hə gəldi, oturdu, kofesini, çayını içdi və yaxud gələnlər onlara hansısa buqletləri verə, silah sərgisində buqletlənd potensial alıcını cəlb eləyə bilməzsə onda silah o. göstərməlisən. Sən ona real nəticələri göstərməlisən. Amma həm də mən nəyə fikirləşirdim? Bəlli məsələdir ki, düz oğlu bir dəfə dedi ki, biz biz onlara o qədər qırmışıq kartı gətirməyə heç yerləri yoxdur. Aha. İkinci bir icazə beyinmə girdi ki, onlar sadəcə olaraq bu sərgiyə dilənməyə gəliblər ki, bizim eşnəyimiz yox. Neyvil hə. artıq qalıbsa bizə verə bilər. Hə. Həqiqətən, çünki heç nə gətirməyib də, bu yoxdur da, bomboşdur. Və böyük bir dərsinə qalsın. Təbii istənt e, böyük görsən də, amma böyüklük önəmli kəsb edən əsas içinin ki, dolu olması vacibdir. O məşhur bir fikir ifadədir, əsası ürəyi idi. Və burada o hiss olunur ki, nə olsun ki böyüdü. Yerə gəlmişəm bu forma doların deyir, bu kənar bir istətlərdən düşüb yəni kimsə deyək ki, bir eksponat va idi. Eksponat oların deyildi. Və yalnız baya, belə anlaşılmaz bir maketləri gətiriblər. Maketlərlə bağlı ümumiyyətlə çox danışmaq olardı. Çünki mən bir çox ölkələrdə görürəm ki, onlar Ya real texnikamı gətirib çıxardacaq ki, bəli, mən bu texnikanı satmağa gətirmişəm, amma Hı. satmaq adı ilə sən real texnikanı ora gətirmirsənsə və onun sadəcə maraqetini gətirirsənsə, mən onu görməmişəm, sən o texnikanı səndən ala bilmərəm. Var Rusiyada elə oldu. Armata tankını onlar bu il satışa çıxardılar. Və mən o sərgiyə gələndə mən Armata tankını görmək istəyirdim. Bir jurnalist olaraq baxım ki, bu nə tankdır, əlmi vurub görüm, bu nədir. Gəldim, Ruslardan soruşanda ki, Armatanı Mədləşə buyur. Bu boydan da maket gətirib, maket gətirib. Hə. Çizim də. Təbii ondan da e, potensial alıcı kütləsini cəlb etmək biraz mümkün deyil, e, amma Bu ADEX kimlilərin birinin eyni zamanda da keçirilməsinin əsas səbəbləri və məqsədləri var. Təbii ki, burada qarşılıqlı ticarət dövrəsindən gedir, yəni silah ticarətindən gedir. Eee, maraqlardan gedir. Ölkələrin bir-birinin silahlarına göstərdiyi maraqdan gedir. Ümumilikdə yəqin ki, Azərbaycan sistemində biz orada olan məhsullarımızla bağlı vurğuladın, yaxınlaşırdılar, maraqlanırdılar, xüsusi diqqət cəlb eləyirdi. Və nəzərə alsaq ki, İtiqovan da artıq həmin sərgidə nümayiş olunan obyekt oldu. Ümumilikdə Azərbaycan tərəfindən eyni zamanda orada olan digər ölkələrin nümayəndələri tərəfindən də bir qarşılıqlı razılaşmalar əldə olunmalar, bunlar reallaşdı mı? Təbii, e, biz orada Ərəb dili dövlətləri nümayəndələri ilə görüşdürdü bizim nümayəndə heyətimiz. Müdafiə Naziri Nazir Məddət Quliyevin görüşləri olurdu. 2-3 gün ərzində bir neçə görüş oldu və bu görüşlərin hər biri düzdür, bağlı qapılar arxasında keçirdi. Hər halda silah, müdafiə məsələləri həll olunurdu. Yəni orada çox məxfi informasiya Təbii, var. Təbii, məxfilik qorunmalıdır. Bu nöqtəyə nəzər də müxbir ora e, keçə bilməz. Amma hər dəfə məs Bizim müdafiə sənayesi nazirimiz ora girəndə və oradan çıxanda simasına baxanda artıq başa düşürdük ki, bəli, danışıqlarda uğurlu məqamlar var. Təbəssüm var. Və çıxanda artıq baxır və başa düşürsək ki, vəssalam, hər şey qaydasındadır. İstər ya bizim silahlarımızla çox maraqlanıblar, ya biz onların silahları ilə maraqları, müəyyən ağzılıqlar əldə eləmişik və Avropanın birsa potensial müttefik silah nöqteyə nəzərdə müttefik ölkələrimiz var idi ki, onlarla da bizim danışıqlarımız uğurla alındı, bunu dəqiq deyə bilərəm. Və digər tərəfdən bizə bir sıra Asiya ölkələri maraq göstərir. Aha. Bu da 100%dir və Asiya ölkələri bir qayda olaraq hamısı hamısında qırmızı xəttdən bizim dronlarımız gedir və ondan sonra hansı ölkə bizim hansı silah və ya sursatla maraqlanır? Bu artıq başlayır şaxəllənməyə. Ümumilikdə bax həmin sərgidə stendə yaxınlaşa, yaxınlaşan şəxslərdən daha çox maraq nədə nəyə idi? Stendimizdə hansı məhsula daha çox Bir, maraq? Bir dron. Edir? Bu birinci yerdədir. Bunu qoyuruq. Birinci yerdə hə, dur hə, it qovanlarımızdır. Hə, i̇t qovanlarımızdır. Ondan sonra bizim snayperlərlə, snayper tüfənglərimizlə maraqlanırdılar. Bizim hücum pulumetlərimizlə maraqlanırdılar. Bizim sursatlarla çox maraqlanırdılar və ə, bir qayda olaraq biz elə sursatları həm də istehsal edirik ki, bəli, ola bilsin ki, müəyyən bir elementar götürürük, 5.45 patronu var və o 5.45 patronun tutalım yalnız bir növünü tanıyır. Amma baxırlar ki, bizdə artıq 5.45 patronunun daha gücləndirilmiş versiyası vacib, ona zirehi də dəyişmək mümkündür. Aha, dərmaraqlarızlar ki, aha biz bu, bu patronlarla maraqlanırıq. Biz bunu ala bilərik. Qumbaralarımız, minatanlar üçün müxtəlif kalibrlili minalarımız çox maraqlı gəlirdi ola. Digər hərbi geyimlər də mənim diqqətimi cəlb elədi sərgidə. Hərbi geyimlərlə bağlı mən diqqətli cəlb edildi, amma mən nə deyim? Mənə ha. çox maraqlı gəldi, mənə də hərbi geyimlər idi. Və bir neçə sərgi buna, hətta Bakıda keçirilən hərbi sərgidə hərbi geyimlər çox var idi. Amma bu sərgidə daha çox dronlara, pilotsuz uçan aparatlara, pilotsuz özü yeriyən və özü gedən aparatlara çox böyük maraq var idi və artıq təbii ki bu marağın da bir səbəbi var idi. Böyük Vətən müharibəsi, ha, Vətən müharibəsi Azərbaycan və mən diqqətlə dəyə fikr verirdim ki, biz müəyyən dronlarla döyüşmüşük. Dərhal digər ölkələr artıq o dronun başqa versiyalarını satışa çıxarddılar. Artıq drona baxırsan, o drona dron deməyə dəyməyədirün gəlmir. O artıq konkret pilotsuz təyyarədir. Konkret pilotsuz helikopterdir. Və başa düşürsən ki, növbəti illər ərzində eksentrik müharibələrdə insan sayını azaltmaq üçün, insan itkisini azaltmaq üçün çox əlləşirlər, çox istiqamətlərdə fikirləşirlər. Biz danaları aldıq. Artıq danaların dina versiyasını satışa çıxarddılar. Və təsvirə 155 millimetrlik kalibri olan özü yeyən artileri sistemini neçə nəfər idarə edir? 2 nəfər. 2. 2 nəfər topa mermi qoymaq bərbirini gətirmir. Avtomatlaşdırılıb bərbir. Hər şey avtomatdır. E, bu ilk dəfə idi. Səfələmirəm, amma nümayiş olunurdu. Hə, hə, hə. Orda ümumiyyətlə çox ıı, məqamlar var idi ki, çox silahlar, çox texnologiyalar ilk dəfə idi nümayiş olunurdu və onlara baxanda düzdür, müəyyən məqamlarda mən, mənim üçün çox belə bax, elementar yerüstü dronlar belə, Aha. hə, onlar var idi. Mən nəyə fikir verdim? Bəzi ölkələr var ki, sanki onlara olmuş müharibənin nəticələrindən hələ də hə, hələ də bir nəticə çıxarmayıblar. Biz başa düşürdük ki, biz görürdük ki, bizim dronlar Hədəf nə qədər böyük və ya kiçik olur fərq eləməz, onu mütləq vururdu. Amma orada az qala gəmi boyunda BTR-lər var idi. Və ona baxanda həmin ölçülərə baxıb fikirləşək, siz görmədisiniz ki, Qarabağ müharibəsində dronlar, tankları necə vurdu, BTR-ləri necə vurdu. Onlar estiqaməti, şey hə, niyə niyə düzəltmirəsən? Onun potensial alıcısı kim ola bilər? Baq elə məqamlar da var idi orada. Ümumilikdə Vətən müharibəsi dünyanın hər sahəsinə bir yenilik gətirdi. Hərp sahəsini ümumiyyətlə darmadağın ha, elədi və ha. yeniliği ortaya koydu ki, artık müharibə tank beteri muharebesi değil. Yok, tank beter müharibəsidir. Ama, ama hansı dronların, Ama hansı tip? Dronların Var. önemini burada e, damıyor Çünkü dronelar faktik olarak az önce vurguladığımız gibi topu da, tankı da, beteri de sıradan çıkardı. Ha. Ama şimdi fikir ver. Hemen o müharibədən sonra Fransızlar da Leclerc tankını getirmişler. Leclerc tankının özünün dronu var. Tankın öz dronu var. Aha. Və bu məndə çox maraqlı gəldi ki, düzdür, ruslar Armata-donu eləmək istəmişlər, alınmamışdı. Amma mən burada IDEX-də mən Leclerc tankının üstündə dronu görəndə fransızlara yaxınlaşdım. Yarı ingilis, yarı digər dillərdə bir dərəcə çalışdıq danışmağa və həqiqətən də onlar müəyyən şəkildə dedilər ki, bəli, biz bu müharibədən xəbərimiz var və biz bu tankın üstündə mütləq dronun olması qərarına gəldik. Bəs bu dron Leclerc tankının nəyinə lazımdır? Güldü kənara çəkildi. A, siri açmadı. O, sirri san açdı. He, hə, sirri açmadı orda, amma hər halda o fikirləşib o məqamları tapmaq olar orda. İlgar ümumilikdə ADEX 2021-də bu cür bu formada təmsil olunmaq həqiqətən qürurvericidir və xüsusən də qalib ölkənin nümayəndəsi kimi, qalib ölkə kimi və nəzərə alsaq ki, orda bizdən miqyasına görə, hərb sahəsindəki miqyasına görə çox böyük ölkələr var. Hə bu e, reallıqdır bunu danmaq olmaz amma nəzərə alsaq ki həmin ölkələr belə bu günləri Azərbaycanın vətən müharibəsindəki əldə etdiyi uğurlardan sonra Azərbaycan stendinə mütləq formada yanaşmalı, yaxınlaşmalı, müəyyən müqavilələr imzalamalı idilər. Eliyirdilər də və e, bir qayda olaraq onlar yədirəm həmişə gələndə birinci nəyi soruşurlar? Bu silah döyüşdə olub? bu texnika deyəndə ştu olub hətta bizim zirehli ciletlərimiz ki var idi. Bu zirehli ciletlərdən hansı qoşun növləriniz istifadə eliyib? Detallara gedərəm. Hə. O detallarla bağlı ümumiyyətlə mən orada çox maraqlı məqamlar gördüm. Ərəb xanımlarıdır, tam Ərəb geyimində yaxınlaşıb bizim standa, bizim Zəfər və ya yoxdur, İnam tapançasını götürür və fikirləşirəm qadındır da bu tapançaya baxır. Baxır. Bizim mütəxəssisdən müəyyən elementi soruşur və sonra mən bizim təhsildə deyir filan tapançaçı da filan şey, filan şey, filan şey. Tut, bu qadın da onun nəyə lazımdır? Deyir bu şey əsasənə qalsa bu kəşfiyyatdır. Bu sənaye kəşfiyyatıdır. Və mən həmin o sənaye kəşfiyyatından istifadə eləməklə bir sıra yenilikləri birinci sual olur ki, tapança döyüşü bu göstərilə. Bu tapança döyüşüb, bəli döyüşüb. Və növbəti bir spesifik sual verir köçürüş şəklini çəkir, qoyul yerdən çıxıb gedir. Vəsait həqdə də bilmək. Təbii ki, onların marağın cəlb etməsi məsələlərdən biri real döyüşlərdə istifadə olunur. Olunan Olman silahlar, silahlar özünü necə göstərib? İlqar, mən sənə təşəkkür edirəm və ə, çox maraqlı oldu məncə bu veriliş. Bir daha təşəkkür edirəm. Gediyim ki, mən həmkarım İlqar Mikayloğlu ilə bir yerdə ə bir neçə gün bundan öncə Birləşmiş Ərəb Əmirlikində keçirilən ADEX 2021 silah sərgisinə müzakirə etdik. Bizdən hələlik bu qədər, sizsə realı izləməyə davam eləyin.